Salam dəyərli izləyicilər, iyun ayının 2-si 2024-cü il tarixində olan ilk xəbər buraxılışımızı təqdim edirik. Bu dəqiqələrdə UEFA Çempionlar Liqasının final oyunu keçirilir və birinci hissədən sonra hesab 0-0-dır. İlk hissəyə gəlincə topa yiyələnmə faizi Real Madriddə olsa da, amma qapıya zərbələr və təhlükəli vəziyyətlərə görə Borussia Dortmund kifayət qədər inamlı təsir bağışladı, amma Kərim Adini 2 epizodda gol şansını qaçırdı. Bir epizodda isə Savitserin təhlükəli zərbəsini Kurtua dəf elədi və keçirik digər xəbərlərimizə. Dəyərli izləyicilər, Bakıda ağac aşıb və çox təhlükəli bir vəziyyət yaşanır. Ümumiyyətlə çalışın bu dəqiqələrdən sonra, ümumiyyətlə səhər saatlarında belə küçəyə çıxarkən ehtiyatlı olun və Səbail və Suraxan rayonlarında ağacların aşmasına səbəb olub külək və bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Deməli, Krokusdakı terrora görə isə 18 nəfər həbs edilib və qərarı Moskva məhkəməsi qəbul edib. Dəyərli izləyicilər, qeyd edək ki, UEFA Çempionlar Liqasının qarşılaşmasından, final oyunundan dərhal sonra YouTube-da, İntiqam Valihoğlu YouTube kanalında canlı yayındayıq. TikTok səhifəmizin başlığında var həmin səhifə və indidən abunə olun. Oyundan sonra ən maraqlı məqamları müzakirə edəcəyik hələ.